Azərqaz İstehsalat Birliği xüsusən də sonradan ödənişli sayğaclardan istifadə edən abonentlərin nəzarətçi ilə ünsiyyətini minimuma endirmə məqsədilə bildirişlərin verilməsi sistemində yeniliklər etməyə qərarına gəlib. Sonradan ödənişli sayğacın göstəricilərinin fiziki olaraq nəzarətçi tərəfindən oxunmasını istəməyən abonentlər bildirişlərini SMS vasitəsilə almaq istəyərlərsə, bu da dərhal yerinə yetiriləcək. Sonradan ödənişli sayğaclardan istifadə edən abonentlər növbəti aydan mart ayından etibarən öz sayğaclarının göstəricilərini foto şəklində çəkərək bizim çağrı mərkəzinin WhatsApp nömrəsinə göndərə bilərlər. Bunun üçün nə edirlər? Sadəcə sonradan ödənişli, deyək ki, bax, məsələn, belə bir sayğacın mobil telefonla fotosunu çəkirlər. Amma bir şərtlə ki, bu fotonu çəkərkən telefonun ayarlarında, menüsünde daxil olarak fotonun çekilme tarihinin üzerinde əks olmasını təmin etsinler. Bu halda artık bu etibarlı bir foto sayılır ve bu fotonu onlar gönderirler bizim çağrı mərkəzinin 077-3-104-104 sayılı nömrəsine. Eğer foto aydın görünmezse veya xuddaki fotonun üzerinde çekilme tarihi öz əksini tapmazsa tekrar dönüş olunur ve məlumat gönderilecek həmin WhatsApp nömrəsindən abonetin gönderdiği nömrəyə ki, siz fotonu yeniden çekin veya da ki bunun üzerinde mütləq tarixi əks olunmalıdır. Məsələn, növbəti aydan mart ayının 1-5 tarixlerinde, yəni bu artık hesabat dövrüdür sonradan ödənişli sayğaclar için, həmin tarixlerin intervalında abonentler sonradan ödənişli sayğacın fotosunu çekip göndərə bilərlər. Dərhal da onların həmin nömrəsi həm abonent bazasında öz əksini tapacaq ki, bu onların özlərinin istifadəsində olan nömrədir. Bundan sonra da bildirişleri SMS formasını ala bilərlər. Ondan əlavə də bu artıq onların ödənişlərinin haqqında məlumat almasına optimal bir variant yaratmış olur. Hesab edirik ki, bu həm SMS bildirişlərinin göndərilməsində bizim iş prosesimizin əhatə dairəsini genişləndirəcək. Ondan əlavə də burada abonentlərin özlərinin istəyi necə idi ki, onlar istəyirdilər nəzarətçilərlə təmas minimuma insin, bunu da təmin etmiş olacaq. Qeyd edək ki, Azərqaz İstehsalat Birliyi yaxın günlərdə Bakı şəhəri və Abşeron rayonu üzrə baza məlumatlarında qeydiyyatda olan 40 min sonradan ödənişli sayğac istifadəçisinə SMS bildirişlər ən azı 10 manat borcu olanlara təqdim ediləcək. Abonentlərin bu prosesdə aktiv iştirakı isə SMS bildirişlərin göndərilməsinin əhatə dairəsinin artırılmasına və prosesin daha optimal formada icrasına imkan yaradacaq.